Dostlar, bax belə bir maşındır, panorama. 2002-dir, 2008-də yığılmadı. Yüngül vari kosmetikaya ehtiyacı var. Bax, baxa bilərsiniz buna, qoy kom göstərim. Bir dənə nömrə görünməsin. Hə, baxın. Nə oradadır, bax burada vurğudur. Sonra bax belədir. İçi belədir. İçi bax belə. Lüku var. Lük işlək vəziyyətdədir. İşləyir. Sonra monitor, arxa görüntü kamera. Probegi budur. Hamının içi. Arxa görüntüsü. Bax budur. İşləyir. Baxa bilərsiniz. Bunun motor korobka super problem yoxdur. Yəni, kim istəyir buyursun. Maşın Goranboy rayonu Xanqərbənd kəndindədir. Kim istəyir gəlib baxa bilər. Qiymətdə də ki razılaşma olacaq deyilən qiymətdə.